Salam değerli izleyicilerimiz, bura Gəncə-Qazax magistralıdır. Gördüyünüz kimi yolda təmir işləri gedir. Mən sizə bir rəzilliyi göstərəcəm. Bunların bax ala yarımçıq işini millətə zülüm verməyin. Bax yük maşını dönə bilmir. İndi mən sizə nəyi göstərmək istəyirəm. Bura heç bir znak qoymayıblar, bağlı olması ilə bağlı. Heç bir znak qoymayıblar. Və nə edirlər? Bayaqdan mən burada işarə edirəm cəmaata. Bəs ay cəmaat, keçməyin bu qız tərəfə. Deməli nədir burada? Baxın, qırı görürsünüz də, mazutu qırı. Bura axıdıblar öz yerində, cəmaatın qapısına. Bura baxın, yerə deməli, qırı mazutu səpiblər, qırı mazutu. Cəmaat girib bura. Bütün maşınlarımız it günündədir, bütün maşınlarımız. Bağlıdır o. Bax, görürsünüz mə, buradan qırı səpiblər bütün yol boyu. Bu da bunların gördüyü iş, bu da bunların elədiyi iş. Bax bu qırı səpənin demirəm, bax buna nəzarət eləməyən mühəndis mi deyim, o prorab mı, iş icraçısı mı deyim. Götürüb bax vedrə ilə qırı tökəsən başından aşağı. Tökmək lazımdır elə şərəfsizin başından aşağı. Ki bizim bax mülkümüzə, malımıza ziyan deyək. Bura daxil olmamaq üçün heç bir qadağancı nişan yoxdur, onu göstərək. Bura baxın, avtomobilin üzərindəki qıra baxın, bütün maşın batır, bütün. Baxın. Maşın nə haldadır? Baxın. Videonu dostlar maksimal dərəcədə paylaşın. Bəlkə baxıb xəcalət çəkdi. Bəlkə. Yəni görsünlər ki, onu buradan keçən sürücülər necə yad eləyir. Özünü də yad eləyirlər onun. Ona o səlahiyyəti verəni də yad eləyirlər. Hansı ki o bu mətbuat xidməti var ya, bu yollara baxan. Adı nədir o şey? Hanardı nədir? Xəzər xəbərdə əvvəl aparıcılıq edirdi də. Geçib ağız dolusu danışırlar, ağız dolusu iş görürlər, kişinin oğulları, baxın. Baxın, burada heç bir qadağancı nişan yoxdur, yəni deyərlər ki, ip qırılıb, xeyr, ip qırılmayıb, bax. Burada yol açıq formadadır, millətə konkret olaraq yəni zülüm verirlər. Bayaqdan nə qədər maşın qaytarmışıq? Hə, nə deyəsəm, bax, bu işin adı mən dedim də, bayaq nədir? Gedirlər bu Azər yol işçiləri, bunlarda günah yoxdur. Bunlar bura urca eləyəndədir ki, savadlı kadrlar qalıb qıraqda, savadlı gənclərimiz. Baxın maşından gələn səsə. Baxın, şarıltıya baxın. Şarıltıya baxın. Elə bil məndən bunlar şərikə maşını alıblar. Gedəcəm ustalara xeyir verəcəm. Elə məndən bir yerdə bunlar şərikə maşını alıblar. Bu da bunların gördüyü iş. Başlarına dəysin bunların çəkdiyi yol.